Tamaşaçıya göre. Bəli. Bize güzellik göstermekten ötürü. Güzel bir şeydir. Mesela ele sanat adamları var ki, mesela tez tükenirler, tez bezirler, düşürler. Veyahut da ki, müəyyən adlar var, aldıktan sonra bir de görürsün ki, o adam yoktur ümumiyyətli ortalıqda. Elə bir sanki o ada göre çalışırdı ki, bunu alım elə gedim oturum evde. Ya da bunu alım gedim elə başka bir şey, başka işlerle məşğul olum. Bəsim de artık. Elə mən xalqı aldım bəsliyim, mən ondan sonra iş lazım da deyil. Pahalı ama verirlər ki, bize de vermelidirlər. İnşallah verirlər, niye de yok? Niye de yok? Sizin bu kadar kütləniz var, sizi bu kadar sevənləriniz var. Siz bugün ölkənin əməkdar artistlərisiniz. Siz dəyərli sənətkarlarsınız. Siz baxımlılığı, tamaşaçının diqqətini her zaman üstünde saxlamaq. Həm də çox vacib məqamdır. Ölkə üçün də vacib məqamdır. Cəmiyyət üçün də vacib məqamdır və dövlət üçün də vacib məqamdır. Məhz belə sənət adamların diqqətdə saxlanılması, bu qədər publika, bu qədər kütlənin belə deyək ki, diqqətini cəlb edən insanlar həm də strateji insanlardılar da belə deyə. Bu baxımdan ora həmişə diqqətli olmalıdılar. Ona görə də siz elə həmişə diqqətdəsiniz, həmişə varsınız. Nə layihəyə imza atırsınız da bundan əvvəl mətbəxtiniz maşallah olsun. Çox gözəl bir layihə.